Bilirsiniz nə xoşuma gəlir? Özümə görə dostum, yoldaşım, çox imkanlı insanların evlərində olmuşam. Dostluq eləmək biraz yekəxana çıxar. Və bir də görürsən, balıqçıyam da, mən ovçuyam, balıqçıyam. Balıqdan gəlirsən, üst başın yaman gündə. Yenə Frəngiz xan deyəcək ki, qalustukla da gedirsən arada balıq tutmağa. Bəli, qalustukla da gedirəm. Arada da elə əsl balıqçı formasında qayıdıram. Nə xoşuma gəlir? İnsana əyin başı ilə, maşını ilə fikir vermək lazım deyil. Özüm də o qədər elə sadə, imkanlı insanlar görmüşəm, münasibət saxlamışam, yoldaşlıq eləmişəm. Akademik elmi dərəcəsi olana kimi hökmran insanlar, çox sadə. Yəni o baxırsan, hə, 10 dəyə balıq tutmuşam. Gələ 5-i sən, 5-i mən. Milyonu var ha, milyonu var. Allah var eləsin. Başından töksün, ayağında bənd alsın. Xətrə dəyməmək üçün götürür. Ha, özün balıq gölü var, götürür. Yəni yoldaşlığa, insanlığa bilir ki, mənim ürəyimdən gəlir, sveji balıq tutmuşam. Məsəl üçün deyirəm ha. Yəni ona görə də insana geyimi ilə, maşını ilə baxmağa mən ona qarşıyam, belə antipatiya. Antipatiya bu qədər var olasın.